kişi Azərbaycanda bəy gedib özü hələm-hələm boşanmağa vermir, qadını o səviyyəyə gətirib çatdırır ki, qadın çox zaman artıq özü gedir. Gələcəkdə də deyir ki, nədir, yemək var idi, içmək var idi, işləyirdim, gətirirdim. Məsələn, xanım tərəfini dinləyəndə deyir ki, yataqda yaxın gəlmirdi, ümumiyyətlə mənə diqqət ayırmırdı, gəzməyə aparmırdı, uşaqla məşğul olmurdu. O səviyyəyə gətirib çatdırır ki, bəli, qadın məcbur olub gedir, boşanır. Və əlbəttə ki, bu bir instinktdir. Qadınlar şüuraltı olaraq pul gətirən, yəni ov gətirən, güclü bu analıq instinkti var. Bircə dəqiqə, o deyirdiniz məsəl üçün Mamont dövründə, onda da qadın gözləyir ki, Mamont öldürən kişi ilə evlənim. Bəli. Mamont deyirəm sizə. Ovlayan kişi, yəni yemək gətirən kişidir və güclü kişi hesab olunur və şüuraltı olaraq hər bir qadın belə bir bəy istəyir ki, gətirsin. Ailə dediyimiz nə deməkdir? Okey, bəy deyə bilər ki, hə, mən qazanıram, gətirirəm, hə, qadın onun komfortunu təmin etməlidir. Yeməyini bişirir, təmizlik olmalıdır. Onu da eləməli deyil. Bircə dəqiqə, üzr istəyirəm, amma burada bəy də unutmalı deyil ki, ev qadın üçün iş yeridir. Bəzən düşünürlər ki, sən bütün günü evdəsən də, nə edirsən? Necə ki, kişi üçün çöl kişiyə görə iş yeridir, qadına görə də ev iş yeridir və qadına mütləq lazımdır çıxmaq, mütləq istirahət olmalıdır. Maması gilə getsin də, quzu kəsin. Niyə maması gilə getməlidir? Yox, ümumiyyətlə də mühiti dəyişmək istəyirsə. Bayaqdan danışırsınız ki, Avropada gəzirəm, neçə illərdir filan ölkələrdə, amma o keçmiş bəylər kimi düşünürsünüz. Mənim fikrimcə Samirə xanım, bu boşanma faktorlarına baxanda həyat yoldaşı da bircə dəqiqə, xanım da deyir, mən gəzmək istəyirəm, deyir, anası gilə, ya mənim anam gilə aparır, ya öz anası gilə aparır. Bu xanım bircə dəqiqə, uşağı ilə vaxt aparır, yorulur. Ev işi həddindən artıq ağırdır. Nə ağırdır quzu kəsim? Mən tək yaşayıram da Samirə xanım. Paltar yuyan maşınım var, smart, nə bilim, presosum var. Tək yaşamaq... Yeməyi sifariş edirəm, 2 dəqiqə gətirirlər. İdris bəy, tək yaşamaq 2x2-dir. Çox asandır. Amma siz evləndikdə, biz əgər evlilikdən danışırıqsa, bu o deməkdir ki, bayaq dedi, imza atmaq 2x2-dir. Amma mən bu insanla yola çıxıram. Bayaqdan mən tək yaşayırdım. Mənim vecimə gəlmirdi nə olacaq. İndi mən bu insanla yola çıxıram və bu yolu əl-ələ tutub gedirik. Üstəlik də ondan qazandığım uşaqlar olacaq, bilinmir. 1-2, 1-dir, 2-dir, 3-dir. Mənim rəfiqəmə 7 uşaq var. Maşallah, maşallah. Bu mənim həyatıma gəlibsə, Samirə xanım, mən bununla daha xoşbəxt olmalıyam. Siz mənə deyirsiniz ki, daha xoşbəxt olmaqdan ötürü, əzizim, hər iki tərəf bu xoşbəxtliyi təmin etməlidir. Əgər 2 nəfərlə yola çıxırsansa, sənin orada narahatçılığın olacaq, sənin orada gərgin vaxtların olacaq, sənin içkilərin olacaq. Bircə dəqiqə. Narahat oluram ona görə ki, siz bir bəy Azərbaycanda hələ çox nadir hallarda yetişir belə bir kişi ki, ev işlərində xanımına kömək eləsin və yaxud süfrə açanda və yaxud da hər nəsə yoxdur. Mən özüm yemək pişirirəm, yığışdıram, amma özüm xanım olsa mən onu eləyirəm ki. Tək başına. Əlbəttə, amma tək xanım üçün o da çətindir. Başa düşürsünüz? Hə, yenə keçmişin misal çəkəcəksiniz. Amma bugünün xanımı başqadır. Yox, razıyam. Zaman